Hallo, jetzt alle muss los. Ich glaube, wir Minecraft auskennen, Minecraft auslösen. Dostlar, bugün bana şun dönerselerini görüp çıkarmış. Cüdeyim zor modlar otkizdim bugün. Yangi yil yoktu. Yani her kalı modlar, arçeler, şu kadar arçeler. Xullas, hamasını videomuz olmadı bil. Bu dostlar, kanalımız görüp olsun. Unutmayın. Demek, ben başladım. Demek, bu necə mənə dostlar, bu zamanda kanal arçeler var. Bir çekinin hamasını sınıp koyalım dostlar. Bunlar videoyum zor modlar hamısı. Karaylar birinci mamlaka şar ile bulgin. Bu kana kadar şar eken. Korkturuz. Demek ki ingisi dostlar ingisi mamlaka kişiyle oyuncak. Patarkalar içerisi oluş ki yaşak. Bunun üstü. Kağıttan uşak. Deyim zor olsa kanı. O. Ha. Man bu kar olan kimi ki yok. Ya ki bunlar elfler dostlar. Soğuk atar katı uçuyorlar. Man arkası soğuk spor. Kengisi şar. O bu dostlar. Bunu bu şeyler gerek. İçi de ortası arça bulundu. Kımırdasıyla kar bulundu. Şar bulundu bu. Haa, cüdeyim zor varsa. Huy. Yok. Cüdeyim cahil doğru eken dostlar. Hayır cüdeyim şu eken. Tezlik işleyemez. Bu dostlar bana öldürdüm. Olmaz verdi. İzmir'de kan. 19'da ve 9'da. Tek bunları koyup gördük. Şardan koyup gördük. Oyuncağı koyup gördük. Kanı. Beyzbolunu kaptı oyken bu. Bu uçu. Ha bu şun içeri uyuçalar eken. Ha yakşı uyuçalar eken. Kengisi dostlar. Kanı kengisi. Bu oldu. Hamasını görüp çıkmış. Biz bunlarını gördük. Yeni koruyun aşılarımızı. Buna bir yere salıp bağlarımız. Bunlar cidden zor modlar. Sana menge yoktu. Kengisi dostlar. Bana bunlar. Kani bunge bizge kaldı. Bunun için bunu koramız. O. Ha dostlar bana bu peçka iken. Hanım bunlar ki. Aa bunlar soğuklar iken dostlar. İçige mesela peçka koyamız. Yok ya peçka kan. Tüdemi zor. Hayır dostlar. Birisi arca. Wow. Düştüğüm çıralı dostlar. Bu ise pişken yani oturuşumuz için. Oh, düştüğüm zor dostlar. Bu ne ki? Ha bu hali seçeceğim. Bu ne? Bu koyulmaz eken dostlar bizde. Haa seçken gördük bunu mu? Haa bu. Hala durak bunu geçiyorum mu? Kırısmanı gördük ve elim amanı geldi dostlar. O? Haa normal gün için olmasın bana ne makaleler. Mana bunday. Hay, yonib turar ekan juda ham. Zo'r qoyil qoldim. Ha, bu modlarni ham qo'yamiz. Endi hammasini ishlatdik. Santa Claus qanaqa ishlamadi. Keyingisiga o'tamiz do'stlar.
Kings mənə bunu deyilsələr, o, mənə bu maşinəyə oxşaydı. Kanalısır, bu modlarımız axırdan maşinəyə bizlər. Xə, bu anı, piçkə gelişkə. Bu niyə bir cinar salsaq, bu necə gə pəyp baxsaq qoyamız. Pəyp baxı, necə gə pəyp bax. Mənə özü qorbamanın canası. Uuu, biz kim tartar? İçigə isə qorbamanın. Bunu yeməyəm üçün buğular gərək. Qan? Bunlar mı? Bunlar buğular şəkildi. Mərqiniz, o, bu, ayıq çəkü, dedi. Çütəyəm, yaxşı, bu, basketbol məkəb doq. Bu, nə məkən nəsə? A, bu, xudusun arəsə. Mənə bu, mənim üçün maşinə. Xə, qorulqaların maşinəsə, mənə. İlflər yürsə gələbəndə. Qana, biz otur qoramız. Hop. O, çütəyəm, zor. Cüdəyəm, tüz qorxamdə. Fəqat oynaq cüdəyəm, bələnd. Yol qorun məydi. Xəm bunun çəmiz. Bunların xəm qorluyu dostlar, cüdəyəm, zor. Hop. Kengi modlarımız. Qanı. Xəb mənə ətəyə tortadan qalıbdı. Bunlarımız dostlar bizə o, mənə bunda çıralı bu, yaşıl nərisə o qar çəkən. Hə, cüdəyəm zor. Qayıl, keyin yəməz. Hə, oyuncaq maşını, iqrusun da maşın ki. Pazar qalır çəkə salı çəyinəsə yaxşı bu. Qan, o, bu şəkə gərçən bizə tılmək yəni. Bunu səyəsə. O, mənə yəngildir. Halloween qoxuya. Çütəyəm əcəb. Məli dostlar, sələbdən mi Minecraft? Uz kanalda Minecraft. Uz bol dostlar. Dostlar, videoya like başını ötməyin. Kanalımızda azabı qoşunu unutməyin dostlar. Həməngizə xayr dostlar. Yəngi il gələtkə yəngi il məsələrini təbəkləb qalaman. Yəngi ilini yaxşı kütü olasını qəmiyyətəmə. Həməngizə xayr dostlar. Soğ boylar. Oman boylar. Yox, urmə.